Həyəcan çoxdur. Çünki 7-ci mövsümün bilik marafonu sona çatdı. 597 balından Azərbaycan Dövlət İqtisad Universitetinin Biznesin İdarə Edilməsi Fakültəsinə daxil olmuşam. Hal-hazırda orada təhsil alıram. 2001-ci ildə Şabran rayonunun Ağalıq kəndində anadan olmuşam. 2007-ci ildə Ağalıq kənd tam orta məktəbinin 1-ci sinifinə qəbul olmuşam və hal-hazırda həmin məktəbin 11-ci sinif şagirdiyim. 2016-cı ildə 634 ballı Azərbaycan Respublikası Prezidenti Yanında Dövlət Tərəlçi Akademiyasının Dövlət və Bələdiyyə İdarə Etmə ixtisasına qəbul olmuşam. Hal-hazırda həmin akademiyanın 2-ci kurs tələbəsiyim. 2017-ci ildə Mədəniyyət Məncə Sənət Universitetinə daxil olmuşam. Hal-hazırda 1-ci kursa təhsil olunam. Hansı fakültədə? Kulturologiya. Kulturologiyada. Biliklərinizi təkrarlayın, təkmilləşdirin, öyrənməkdən yorulmayın. Sizi hələ qarşıda daha böyük sınaqlar gözləyir.